Təsəvvür edin, avtomobili ustaya aparmaq üçün evakuatora mindirirsiniz və evakuatorun üzərində yol gedən maşınınıza cərimə gəlir. Maraqlıdır, amma yaşanmış hadisədir. Təfərrüatları Vüsal danışacaq. 10HX057 dövlət qeydiyyat nişanlı Nissan Murano markalı avtomobil fevral ayından nasaz vəziyyətdə olub. Sahibi yarım ildən çoxdur sürülməyən maşını təmir etdirmək fikrinə düşür. Evakuator çağırır və yola düşür. Təmir sexinə çatar çatmaz gələn mesajı oxuyanda isə donub qalır. Evakuatorun üzərində gətirdiyi maşının yolda radara düşdüyünü, texniki baxışdan keçmədiyinə görə 50 manat cərimə olunduğu bildirilir. Bu evakuatorun üzərindədir. İdarə etmir. Deməli, bu məsuliyyətə cəlb oluna bilməz. Özü də maraqlıdır ki, o fotonu da çəkəndə sürücünün valideyni də bildirir ki, evakuatorun düşməməsi üçün şəkilin də bir hissəsini kəsiblər ki, sırf avtomobilin nömrəsi görsənsin. Yəni, evakuatorla aparanda da daha buna cərimə yazırlarsa, bu nə ilə aparmalıdır? Təyyarə ilə aparası deyil və yaxud da evakuatora yükləyib üstünü də parça ilə bağlayası deyil ki, bu tənqi baxışa gedir. Təmirə gedir. Hər bir halda belə məsələlərə düşünürəm ki, diqqətlə yanaşmaq lazımdır. Ümumiyyətlə, yol polisinin sistemində bu cür texniki problemlər olmamalıdır. Məsələ ilə bağlı Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin fikirlərini öyrənmək istədi. Qurumun baş inspektoru Araz Əskərli bildirdi ki, yollarda quraşdırılan radarlar avtomat rejimində çalışdığı üçün bu texnikalar avtomobilin nömrəsini gördükdə onun qanun pozuntusunu aşkarlayıb sistemə ötürür. Bu baxımdan da bildirmək istəyirik ki, hər bir xüsus texniki vasitələrlə aşkarlanmış, avtomatik rejimdə aşkarlanmış qayda pozuntusu mərkəzi məlumat bazasına serverə ötürülür və avtomatik qaydada da qərar qəbul olunur. Yolda olan, evakuatorun üzərində olan nəqliyyat vasitəsi də avtomatik rejimdə onu xüsus texniki vasitə mərkəzi sistemə göndərmişdir. Araz Əskərli də təsdiq edir ki, evakuatorun üzərində aparılan avtomobilin texniki baxışdan keçirilməməsinə və ya icbari siğorta müqaviləsinin bağlanmamasına görə sürücü barəsində protokol tərtib edilməsi qanuna uyğun sayılmır. Sadəcə radarların avtomatik qeydə aldığı bu cür hallara görə sürücünün Dövlət Yol Polis İdarəsinə müraciət etməsi məsləhət görülür. Elə sözü gedən hadisədə cərimələnən sürücü də artıq məsuliyyətdən azad edildi. Vüsal Lalayev, Emin Rızayev, Cavad Cəfərov, Ayır bir xəbər.